Mən Qasımov Elcan, Natiq oğlu, 2008-ci ildə Bakı şəhərində anadan olmuşam. Qasımov Elcan, Natiq oğlu, 2008-ci il təvəllüdsən, çox yaxşı. Elcan, hansı məktəbdə oxuyursan? 32 saylı Ağdam məktəbində. Ağdam rayon 32 saylı tam orta məktəbi. Neçənci sinif şagirdi? 6A. 6-cı A sinif şagirdi. Elcan, bax, əlində tutduğun Çağdaş Təhsil Redaksiyasına məxsus xüsusi buraxılışımız olan jurnalımızda ilk öncə səni işıqlandırmışdıq və bugün səninlə reportaj hazırlayaraq səni biraz daha yaxından tanımaq və tanıtmaq istəyirik. Elcan, boş vaxtlarda nə ilə məşğul olursan, dərsdən əlavə? Əlavə bir təhsilin varmı? İdman kimi, musiqi kimi? İdman təhsil. İdmanla məşğul olursan, özün üçün məşğul olursan, yoxsa məşqə gedirsən? Həm özüm üçün məşğul olam, həm də məşqə edirəm. Həm də məşqə gedirsən, çox gözəl, jurnalımızda zəhmət olmasa saxla. Hansı növ ilə məşğul olursan, necə? Cido. Cido ilə məşğul olursan, çox gözəl. Fəxri fərmanların diplomların var yəqin ki, fərqlənmələrin var. Nə gözəl, bu həvəs səndə necə yarandı? Uşaqlıqdan bəri yaranıbdır. Çox gözəl. Elcan, biz bax, bugünkü gündə səni Fəxri Fərmanla tərtib etmək istəyirik. İstəyirik ki, qabaqcı və nümunəvi şagird olaraq hər zaman nailiyyətlərin, uğurların bol olsun. Çağdaş Təhsil Redaksiyası adından Fəxri Fərman sənə təqdim edirəm. Buyur. İstəyirəm, söz verəsən ki, axıra qədər yaxşı oxuyacaqsan. Söz verirəm ki, axıra kimi yaxşı oxuyacağım. Çox güzel. İndi biraz sənin dərslərin barədə söhbət edək səninlə. Ümumiyyətlə, ən çox sevdiyin dərs hansılardır? İngilis dili, Azərbaycan dilidir. İngilis dili və Azərbaycan. Heyecan, bəs ən çox sevdiyin müəllimə kimdir? Vüsalə müəllimə. Vüsalə müəllimə. Vüsalə müəllimə hansı fənnə dərs deyir? Ədəbiyyatla Azərbaycan dili. Dil ədəbiyyat müəllimi, çox gözəl. Bəs sənin ibtidai müəllimən kim olur? Leyla müəllimə. Leyla müəllimə. İstəyirəm ki, heyecan, üzünü kameraya tutaraq Leyla müəllimə başda olmaqla və bugünə qədər sənə dərs deyən, əziyyət çəkən müəllimlərinə təşəkkür edəsən. Mən bugünə qədər mənə dərs təhsil verən müəllimlərimə təşəkkür edirəm. Elcan, bilirsən ki, müəllimlər çox əziyyət çəkirlər, onların əziyyəti əvəz olunmazdır. Yalnız sənin onlara təşəkkürün hər zaman yaxşı oxumaqdır ki, onlar səninlə fəxr etsinlər daim olaraq. İnşallah məktəbi bitirdikdən sonra, böyüyəndə hansı peşəyə yiyələnmək istəyirsən? Polis. Nə gözəl, polis bilirsən, çox məsuliyyətli bir peşədir, çox da çətin bir peşədir. Hər zaman xalqın xidmətində dayanmaq istəyirsən və mən istəyirəm səni torpaqlarımızın alınması münasibətilə də təbrik edim. Bu iki gündə təbii ki, bizim öncəliklə əsas mövzumuz qələbəmizdir. Yeni ilə də qeyd etmədik. Səbəbi nə idi, Elcan? Səbəbi şəhidlərimizə görə, Allah şəhidlərimizə rəhmət edəsin. Bəli, qələbə münasibətilə nə deyə bilərsən? Bax, xalqımızı təbrik et. Xalqımızı təbrik edirəm. Şəhidlərimizə rəhmət diləyirəm. Güclü ordumuz var, Ecan, düzdür mü? Güclü ordumuzda xidmət göstərən əsgərlərimiz var, hal-hazırda da onlar xidmətdədirlər. İnşallah zamanı gələndə sən də torpaqlarımızın müdafiəsində dayanacaqsan igid əsgər kimi, düzdür mü? Qazilərimiz var, Allah qazilərimizə, yararlarımıza şəfa versin. Şəfa versin. Elcan, pandemiya ilə əlaqədar nə deyə bilərsən? Nə etmək lazımdır ki, bu xəstəliyə yoluxmayasınız? Əllərimizi, üzlərimizi sabundan yumalıyıq, ispirtdən istifadə eləməliyik və məsafə saxlayıb maska taxmalıyıq. Maska taxmalıyıq, bəli. Və tezliklə, inşallah, yaxın müddətdə məktəbinizə qayıdacaqsınız. Darıxmısan hər halda, sinif yoldaşların üçün, müəllimlərin üçün. Elcan, nümunəvi qabaqcıl olmaq üçün nə etmək lazımdır? Özündən, öz həm yaşıtlarına, yaşdan kiçiklərə? Tövsiyə etmək istəyirəm ki, maska taxsınlar ki, xəstəliyə yoluxmasınlar. Xəstəliyə yoluxmasınlar, o başqa. Nümunəvi qabaqcıl olmaq üçün, savadlı olmaq üçün, istədilən peşəyə yiyələnmək üçün nə etmək lazımdır? Dərs oxumalıdırlar. Çoxlu çalışmalıdırlar, mənimlərin verdiyi tapşırığa. Etməlidirlər. Vaxtı-vaxtına yerini yetirməlidir. Elcan, ailədə neçə nəfərsiz? Kimlər var ailədə? 4 nəfərik. Atam, anam, bacım, bir də mən. Çox gözəl. Atan nə işlə məşğuldur? Atam fəhlədir. Anan nə işlə məşğuldur? Anam marketdə işləyir.
Bəs bacın səndən böyükdür, balacadır? Böyükdür. Bacın adı nədir? Aysun. Aysun sənə kömək edir dərslərində? Hərdən eləyir. Hərdən eləyir. Yəni çətinliyə... Çətinliyə düşəndə, ha. Çətinliyə düşəndə müraciət edirsən, çox gözəl. Mən istəyirəm sənin atanla da söhbət eləyək, onunla da verişimizi yekunlaşdıraq. Natiq müəllim, Elnara xanımı xoş gördük. Çox Allah sağ olun, razı olsun. Təşəkkür edirik sizə. Çox sağ olun. Bu günkü gündə Elcan balamızın nümunəvi və qabaqcıl olması münasibətilə sizi bir daha təbrik edirəm. Çox sağ olun. İnşallah səsi hər daim yüksəkdən gəlsin. İnşallah. Sağ olun ki, bu cürlə uşaq böyüdürsünüz. Gələcəyimizə, cəmiyyətimizə bu cür tərbiyəli, savadlı evlad yetişdirirsiniz. Əvvəla Natiq müəllim, sizi tanıyan. Mən Qasımov Natiq, Qədiroğlu, Cəbrayıl rayonunun Qalacıq kəndindən anadan olmuşam. Nə deyirlərsə Elcan haqqında? Elcan çox sakit, sözə baxan, ağıllı, tərbiyəli. Allahdan hamıya belə evlad nəsib eləsin. Yəni, arzu eləyirəm ki, belə evlad nəsib eləsin. Telefonu nə verərsiniz balamıza o təhsil yolunda? Mən buna arzum, valideynin evlada ümumiyyətlə çox arzuları var. Mən istəyirəm evladım həmişə salih evlatlardan olsun. Yəni xeyir işlərlə məşğul olsun. Vəzifəli bir insan olsun, oxusun, ağıllı başlı, yetimə yesir əl tutan bir evlad olsun. Amin inşallah. Sağ olun ki, bu psixologiya ilə onu. Yəni mən də çalışdığım qədər belə böyütmək istəyirəm övladımı ki, övladım həmişə dara düşəni əl açsın, yardım əl uzatsın. Yəni, yardım sevər bir insan olsun. Bəli, bir, bəli. Vətən sevərik. Bəli. O sevgi bizim qanımızda, canımızda var. Əcdadlarımızdan irəli gəlir o vətənə bağlılıq, insanlara bağlılıq. İnşallah, təbii ki, bunu axıra qədər bəli. Davam etmək. Mən də çalışıram ki, evladlarım yaxşı böyüsün, tərbiyəli böyüsün. Çox sağ olun, çox təşəkkür edirik. Hamıya da belə evlad arzulayıram. Təşəkkür edirik. Amin. Elnara xanım, sizdən də bir-iki cümlə alaq. Biraz Elnara bizə xarif edəcək. Mən də xanım deyilənlərə qoşuram. İlk növbədə sizə çox sağ olun deyirəm ki, yəni mənim balamı da belə işıqlandırırsınız. Yəni da belə cəmiyyət içində çıxarırsınız, işıqlandırırsınız. Çox sağ olun. Mən də uşağımla fəxr duyuram ki, belə sakit, ağıllı, tərbiyəli uşağım var da, uşaq böyüdürəm. Çox sağ olun bir daha sizə də ki, var oğlunda, yəni əziyyət çəkib gəlmişsiniz. Biz Çağdaş Təhsil Redaksiyası olaraq nümunəvi qabaqcıl uşaqlarımızı işıqlandırmaqdan həmişə zövq qalmışıq, həmişə fəxr edirik bununla. Allah razı olsun. Təbii ki, bu cür balalarımızı tanımaq və tanıtmaq bizim peşəmizdir, bizim işimizdir. İnşallah Çağdaş Təhsil Redaksiyasına məxsus YouTube kanalımızda da biz bunu yayınlayacaq və siz belə deyim, bu verilişi izləyib və izləyə bilərsiniz. Elcan balamız polis olmaq istəyir. Polis olmaq istəyir. Razısınız mı bunun o peşə istəyir? Razıcam, öz istədiyi olsun da, hansı peşə olursa, öz istədiyi olsun. Çox gözəl. Bir daha təbrik edirəm. Çox sağ olun, xanım. Elcan, çox sağ olun. Səsin hər zaman ucadan gəlsin, hər zaman qabaqçılı, nümunəvi ol. Çox biz də səni çağdaş təhsil olaraq işıqlandırmaqdan zövq alaq. Çox sağ olun, Allah razı olsun. Sağ olun. Səbirli qızı 4-cü sinifdə oxuyuram. Neçə nömrə məktəbdə? 4 nömrə, 7 nömrə tam orta məktəbdə oxuyuram. Sən Mehdizadə Mehin Səbuhi qızı Laçın rayon 7 saylı tam orta məktəbin 4-cü sinif şagirdisən. Mən Mehdizadə Rüzgar Səbuhi qızı Laçın rayon 7 nömrə tam orta məktəbin 4-cü sinifdə oxuyuram. Çox gözəl uşaqlar, biz də Çağdaş Təhsil Redaksiyasından bugün sizin qonağınızıq, gəlmişik, sizi tanıyırıq, amma biraz da daha yaxından tanıtmağa. Əvvəla Rüzgar, səninlə başlayaq, boş vaxtlarında nə ilə məşğul olursan? Mən boş vaxtlarımda kitablar oxuyuram, ondan sonra rəsimlə, boş vaxtlarımda olanda rəsimlə çəkib onları rəngləməklə məşğul olam. Rəsimlə məşğulsan, çox gözəl. Sən nə ilə məşğul olursan? Mən boş vaxtlarımda rəsim və nəsə düzəldirəm. Və əl işlərim var, çox gözəl.
Bakın gördüğümüz kefenler kimin el işlerini? Bacımdan benim. Bacımdan. İkimizin de el işleri var. Benim. Maşallah. Çok güzel el işleriniz var uşaklar. Çok sağ olun. Sağlık, emeğinize sağlık. Maşallah olsun, çok güzel el işleriniz var. Bu kabiliyet sizde kimden geçip? En çok anamızdan geçip. Anamızdan öğrenmişsiniz. Ne güzel. Kızlar hal-hazırda mektebe gidebilmirsiniz. Bəli. Səbəbi nədir? Çünki koronavirusdur. Aha, rüzgar nə etmək lazımdır koronavirus? Biz bu koronavirusda çölə çıxanda maskadan istifadə etməliyik. Çünki maska taxmasa koronavirusa yoluxa bilərik. Hal-hazırda boş vaxtımız olanda evdə qalmalıyıq, çölə çıxmamalıyıq. Başqa nə etməliyik? Peki. Kitab oxumalıyıq, başqa məlumatlar toplamalıyıq, əllərimizi yumalıyıq, tezdə yeməkdən sonra dişlərimizi fırçalamalıyıq, yemək yeməliyik. Yaxşı şəkildə, düzgün şəkildə qidalanmalıyıq, düz buyurursunuz. İmmuniteti gücləndirmək üçün bütün vitaminlərdən qəbul etmək lazımdır. Siz bu dediklərinizə riayət edirsiniz? Bəli, mənim. Rüzgar, böyüyəndə hansı peşəyə yiyələnmək istəyirsən? Mən ən çox həkimlik peşəsini yiyələnmək istəyirsən. Bilmirəm. Hələ qərar verməmişsən. Bəs sən məyin? Həkim. İyi, həkim. Rəssam. Rəssam olmaq istəyirsən. Nə gözəl. Bəs bu peşəyə hardan sizdə maraq yaranıb? Özüm-özümdən. Sən özün istəyirsən olmaq. Bəs sən, sizdə həkim varmı? Yaxın qohumda, ya uzaq qohumlarınızda? Bəli, mənim nənəm var. Nədə? O həkimdir. Mənim də atamın ən çox arzusu həkim olmaqdır. Sən həkim olmaqdır. Nə gözəl. Nənəm demişkən, Rüzgar, biraz ailən haqqında söhbət edək. Neçə nəfərsiz ailədə? Biz ailədə 6 nəfəri. Kim? Yəni, nənəm, babam, anam, atam, bacım, mən. Nə gözəl. Siz dərslərinizdə yəqin ki, bir-birinizə kömək edirsiniz. Çətinliyiniz olduğu müddətcə bir-birinizə müraciət edirsiniz və öz həllini tapır çətinlikləriniz. Düzdürmü? Bəli. Ana nə işlə məşğuldur, Meyin? Ev qadınıdır. Ata nə işlədi? İş, görüş, iş. Fərdi işlə məşğuldur. Bəli. Çox yaxşı. Nənəm dediniz, həkimdir. Bəli. Nənəniz nə həkimidir? Bizim nənəmiz nənəm tip bacısıdır. Çox yaxşı. Rüzgar, qələbə mövzusunda sizinlə danışmaq istəyirəm. Bilirsiniz ki, torpaqlarımızı aldıq. Hər il yeni ili keçirməyimizə rağmen bu il yeni ili qeyd etmədik. Səbəbi nə idi, Meyin? Çünki əskərlərimiz ölmüşdü deyə, biz bu şəhidlərimiz ölmüşdü deyə, əgər biz keçirsəydik, bu günah sayılardı. Günah olardı, bizim üçün ayıb olardı. Çünki bizim qədər şəhid vermiş ölkəmizə yeni yer qeyd etmək ya da hər hansı bir bayramı qeyd etmək yaraşmaz. Şəhidlər ölməlisi, onların ruhu həmişə yaşayacaqdır. Bəli, əlində tutduğun rəsimdə hansı mini qəhrəmanımızdır? Mübariz İbrahimov. Mübariz İbrahimov. Allah dağdan bütün şəhidlərimizə, milli qəhrəmanlarımıza rəhmət diləyirik. Yerləri cənnət olsun inşallah. Sən də Rüzgar Zəfər günü münasibəti ilə gözəl bir rəsim əsəri çəkmişsən. Təşəkkür edirəm bax sizə bu günə gözəl vətənpərvər uğurla böyüdüyünüz üçün, bunu bu günə vərəqlərdə göstərdiyiniz üçün rənglərlə, çalarlarla öz fikrinizi səmimi şəkildə ifadə edirsiniz. Nə gözəl, nə xoş bizə ki, Azərbaycanlıyıq, düzdür mü? Nə gözəl ki, sizin kimi balalar yetişir, nümunəvi qabaqçı balalar yetişir. Və biz də Çağdaş Təhsil Redaksiyası olaraq sizin nümunəvi qabaqçı olduğunuza görə, yaxşı oxuduğunuza görə, bu cümlə gözəl bacarıqlı olduğunuza görə və inşallah bunu davamlı edəcəyiniz ümidi ilə sizə Çağdaş Təhsil Redaksiyası tərəfindən fəxri fərman təqdim etmək istəyirəm. Bu Rüzgarın fəxri fərmanı. Rüzgar, buyur. Çox sağ ol. Uğurların bol olsun. Təşəkkür edirəm mən də sənə. Meyin, bu da sənin fəxri fərmanı. Çox sağ ol. Bir daha mübarək olsun. Siz də sağ olun. Minnətdarıq ki, təkrar edirəm, minnətdarıq ki, bu günə savadla böyüməyə çalışırsınız, əziyyət çəkirsiniz. Ən çox sevdiyiniz müəllimlər var, bilirəm. Sevdiyiniz sinif yoldaşlarınız var. Məktəb üçün darıxırsınız. Amma bu pandemiyada müvəqqəti olan bir şeydir. Heç bir halda həvəsdən düşmək olmaz. Heç bir halda ruhdan düşmək olmaz. İnşallah yaxın müddətdə məktəbinizə qayıdacaqsınız. Öz partalarınıza qayıdacaqsınız. Sevimli müəllimlərinizi görəcəksiniz. Sevimli dərslərinizdə iştirak edəcəksiniz. Və bizə söz verin ki,
her zaman nümunəvi və qabaqcı şagirdlərimizdə olacaqsınız. Söz veririk. Çox sağ olun. Çağdaş Təhsil Redaksiyası çəkilişlərini davam etdirib, belə ki, növbəti nümunə və qabaqçıl şagirdimiz olan Hüseynin Nigarın evində qonaq. Nigar, sənə xoş gördük. Çox sağ ol. Xeyir olsun. Özünü bizə təqdim et. Nigar Hüseynli Səbuhi qızı. Çox gözəl. Hansı məktəbdə oxuyursan? 71 sayılı tam orta məktəb. Zabraq qəsəbəsində 71 sayılı tam orta məktəbi. Neçən sinif şagirdisin? 7. 7. Çox gözəl. Nigar. Biz əlində tutduğun xüsusi buraxılışımız olan jurnalımızda səni işıqlandırmışdıq. Bugün isə səninlə veriliş hazırlayırıq. Əvvəla özün haqqında danış. Dərslərindən əlavə boş vaxtlarında nə ilə məşğul olursan? Mən boş vaxtlarımda kitab oxuyuram. Hı-hı. Bəzən də beynimi sakitləşdirmək üçün mahnılar qulaq asıram. Musiqi dinləyirsən, kitab oxuyursan, əsasən dərslərinlə məşğul. Rəsimlə aran necədir? Rəsimlə yaxşı deyil. Əlavə bir təhsilin varmı? Nəyəsə dərsdən başqa? Əlavə bir təhsil alırsan, yoxsa necə? Xeyr. Almırsan. Nigar, hal-hazırda pandemiya ilə əlaqədar dərslərə gedə bilmirsiniz. Dərslərdə məhdudiyyət var. Bu barədə nə deyə bilərsən? Bu barədə bu onlayn dərs bizi biraz geri salır. Əgərlər biz məktəbdə olsaydıq, biz daha da yaxşı olardıq. Belə biz biraz da yaxşı olmuruq. Həm də bu onlayn dərs bizim biraz gözümüzü, yəni bizi geri salır. Amma əgər məktəbdə olsaydıq, biz yaxşı təhsil alardıq. Həm də xəstəliklərimiz də olmazdı. Olmazdı. Ümumiyyətlə, xəstəlik demişkən, nə etmək lazımdır ki, pandemiyadan uzaq olasan. Pandemiyanın şərtlərinə biz əməl etməliyik. Nə deyilirsə əməl etsək, biz onda pandemiyaya qalqılarıq. Əllərimizi yumalıyıq və sonra spirt vurmalıyıq əllərimizə, maskamızı taxmalıyıq, sonra məsafə saxlamalıyıq. Bu qədər. Bu qədər, təbii ki, bu qədər və ən əsası düzgün qidalanmaq. Nigar, inşallah məktəbi bitirdikdən sonra hansı peşəyə sahib olmaq istəyirsən? Az dil müəllimi deyə. Azərbaycan dili və ədəbiyyat müəlliməsi. Bəli. Çox gözəl. Bu istəyirsən nədən sonra yaranıb? Mənim bibim Azərbaycan dil müəllimidir və mən də bibimin peşəsi ilə bağlı yolunu getmək istəyirəm. Nə gözəl. İdealın sənin bibindir. Çox gözəl. Ümumiyyətlə, bibin demişkən, biraz da ailən haqqında bəhs et bizə. Ailədə neçə nəfərsiz, kimlər var? Ailəmizdə biz 4 nəfərik. Anam, atam, qardaşım, bir də özüm. Anan, atan, qardaşın və sən. Ananın adı nədir? Xəyalə Kəmrə. Xəyalə xanım. Nə işlə məşğuldur? Müəllimə, evdir, biologiya müəllimə. Hansı məktəbdə? 71 sayı tam orta məktəb. Sənin oxuduğun öz məktəbdə biologiya dilindən, fənnindən dərs deyir və sən, anan sənə dərs deyirmi? Xeyr. Dərs deyir, amma yəqin ki, evdə ən böyük dəstəkçindir. Bəli. Çox gözəl. Bir çətinliyə düşdüyün zaman anana müraciət edirsən və köməyi alırsan. Atan adı nədir? Səbuhi. Səbuhi müəllim. O nə işlə məşğuldur? Polis tədqiqatçı işləyir. Nə gözəl. Nigar, qardaşınla münasibətin necədir? Vaxtlarınızı necə keçirdirsiniz? Bəzən biz onlar bəli ya da dərs hazırlayırsınız. Dərs hazırlayırıq. Qardaşım bizlə məşğul olur. Bir-birimizin ünsiyyətimiz yaxşıdır. Bir-birinizin ünsiyyətiniz çox yaxşıdır, çox əla. Səndən böyükdür, balacadır? Böyük. Adı nədir? Toğrul. Toğrul necə oxuyur ümumiyyətlə? O, sinif qonunda yaxşı oxuyur. Sinif qonunda hətta, çox gözəl. Neçə sinifdədir? 8. 8-ci sinifdə. Toğrul böyəndə məktəb bitirəndə hansı peşəyə yönəlmək istəyir? Hüquqşünas. Nə gözəl, o da yəqin ki, atanı yoluna davam etdirmək istəyir. Və Nigar, istəyirəm sənin nə qəribə mövzusunda mövzumuza, söhbətimizə başlayaq. Bildiyin kimi 2021-ci ilə qədəm qoymağımıza baxmayaraq, biz yeni ili qeyd etmədik. Hər il qeyd etdiyimiz fakt olsa da. Nə idi bunun səbəbi, Nigar? Bunun səbəbi şəhidlərimizin ölməsi, yəni şəhid olması, çox olması. 2823 şəhidimiz olub. Əgərlər bu bizim şəhidimiz olmasaydı, biz bəlkə bu bayram keçirdərdik. Biz şəhidlərimizin qarşısında baş əyirik. Torpaqlarımızı birbaşa olaraq onların
Qana bahsini uğrunda aldım, aldım, əldə etdi. Başqa necə oldu biz qələbə kazandıq? Kimlərin sayəsində qələbə qazandıq? Şəhidlərimizin sayəsində və bir də generallarımız, qazi, bir də ali başkomandamızın sayəsində. Prezidentimizin ağlı siyasəti nəticəsində təbii ki, yaralarımıza da Allahdan şəfa diləyirik. Nigar, İnşallah istəyirsən mi, müəllimə olmaq istəyirsən, dil ədəbiyyat dili müəlliməsi olmaq istəyirsən. İstəyirsən mi, geriyə aldığımız, işğaldan azad etdiyimiz torpaqların hər hansısa birində təhsili tədris eləyəsən. Bəli, istəyirəm. Hansında istəyirəm? Ağdam. Ağdamda. Nə gözəl. Nigar, biz Çağdaş Təhsil Redaksiyası olaraq səni bir daha ürəkdən təbrik edirik. Çox sağ ol. Nümunəvi qabaqcıl olma münasibəti ilə sənə təşəkkür edirik. Valideynlərinə təşəkkür edirik ki, sənin kimi gözəl, savadlı evlad yetişdiriblər gələcəyimiz üçün, cəmiyyətimiz üçün sənin kimi evlad yetişdiriblər. Təbii ki, müəllimlərin əziyyəti çox böyükdür. Ən çox sevimli müəllimə kimdir? İlahə müəllim, dil ədəbiyyat müəllimi. Aha, dil ədəbiyyat müəlliməsi, İlahə müəllim, çox gözəl. Bir də Zərfə müəllim. Zərfə müəllimə həm də. Zərfə müəllimə hansı fəndən? Biologiya müəllimi. Biologiya müəllimi, çox gözəl. İbtidai sinif müəllimə kim olub sənin? Aygün müəllimə və Nişanı müəllimə. Çox gözəl. Mən istəyirəm ki, sən ibtidai sinif müəllimindən tutmuş bugünə qədər sənin əziyyətini çəkən bütün müəllimlərinə təşəkkürünü bildirəsən. Mən onlara xüsusi təşəkkür edirəm ki, onlar bu günə qarşı yəni mənə bilik öyrədiblər, yəni mənə bilik veriblər. Mən onlara xüsusi təşəkkür bildirirəm. Və təbii ki, mən inanıram ki, onlar sənin bu verilişini izlədiklərində çox qürur hissi keçirdəcəklər. Onların əziyyətləri əvəz olunmazdı Nigar. Amma sənin bir, belə deyim, onlara təşəkkürün o ola bilər ki, sən onları hər zaman qürur verici, bax bu cürlə zirvədə qalmaqla, qabaqçı nümunəvi olmaqla, savadlı olmaqla, əlaçı olmaqla onların başını uca edə bilərsən və əməklərinin qarşılığını belə ödəyə bilərsən. Və bu minvalla səni təbrik edirəm. Çağdaş Təhsil redaksiyası tərəfindən təqdim olunmuş, daha doğrusu tərtif olunmuş fəxri fərmanı sənə təqdim etmək istəyirəm. Uğurların bol olsun. Çox sağ olun. Nigar, öz həm yaşıtlarına nə tövsiyə edirsən? Bax, nümunə və qabaqcıl olmaq üçün nə etmək lazımdır birbaşa olaraq? Ən birbaşa olaraq yaxşı oxumaq və istəyərəm ki, onlar da mənim kimi yəni, yaxşı oxusunlar. Mən bunları tövsiyə edirəm. Çox gözəl. Və biz də bir daha səndən istəyirik söz alaq ki, sən bizə söz verəsən ki, hər zaman yaxşı oxuyacaqsan, səsin ucadan gələcək. Bəli, mən bunu tuturam sizə görə. Bu sözü verirsən. Bəli. Çox gözəl. Biz səni bir daha təbrik edirik. Çox sağ olun. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Ceyran xanım, sizi xoş gördük. Deyir, dövlətdə dəvə, evladda nəvə. Nigar nəvəniz nümunəvi qabaqcı olmaqla fərqlənib digər, belə deyim, məktəbin uşaqlarından. Biz də Çağdaş Təhsil Redaksiyası olaraq bugün onu təbrik etməyə gəlmişik və fəxri fərmanla tərtib edirik. Eləcə də bugünkü gündə hazırlamış olduğumuz bu verilişimizi Çağdaş Təhsil Redaksiyasına məxsus YouTube kanalımızda biz bunları yayınlayacaq və digər saytlarda. Əvvəla sizə təşəkkür edirəm bizi xoş qarşıladığınıza görə və təbrik edirəm Nigar balamızın nümunəvi qabaqçıl olmasına münasibət ilə. Buyurun, zəhmət olmasa. Biraz Nigarı bizə xarakterizə edin, ondan sonra xeyir duanıza işləyin. Nigar yaxşı oxuyan şagirdi. Mən onun anasıyam. Ana nənəsi, çox güzel. Anasının nənəsiyəm Nigarın. Nigarın çox tərbiyəli, ondan sonra mədəni uşaqdır. Hı-hı. Yaxşı oxuyur, əlaçıdır. Müəllimləri həmişə təşəkkür eləyir. Hı-hı. Biz də ondan fəxr eləyirik. Mən fəxr eləyirəm ki, mənim belə nəvələrim var. Bəli. Mən həmişə istəmişəm ki, evladlarım da, nəvələrim də ali təhsil alsın. Oğlum da ali təhsillidir, qızım da ali təhsillidir, yeznəm də ali təhsillidir. Ona görə həmişə istəmişəm ki, evladlarım, nəvələrim ali təhsil alsın. Nigara da təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. Xoş gəlmişsiniz. Çox sağ olun. Hə, xoş gəlmişsiniz. Bu fəxri fərmanı da Nigara təqdim elədiyinizə görə təşəkkür edirəm. Fəxri fərmanı Nigar o layiqdir, özü qazanıbdır. Biz də təbii ki... Nigarın 71 nömrəli məktəbdə işləyən bütün müəllimlərinə təşəkkür edirəm. Çox sağ olsunlar. Yaxşı dərs keçirlər, uşaqların üstə yaxşı dururlar. Onunla tələbkardır müəllimlər, tələbkar. Bəli, bəli. Nigarın qardaşının nə qədər fəxri fərmanları var.
Özü de dedi. Çok mektep üzrə Azərbaycan dilindən mektep üzrə birinci yerə çıxdı. İndi rayon üzrə tura gedəcəkdi. Çok güzel. Nigara evet, çok nə arzu edirsiniz? Nigara arzu edirəm ki, gələcəyi işıqlı parlaq olsun. Amin. Ali təhsil bitirsin. Ali təhsilə yiyələnsin. Çox yaxşı olsun. Allah xoşbaxt eləsin. Həzi kimin nümunəvi qabaqça şəhətlə yetişdirsin. Hə, ay sağ ol. Dil ədəbiyyat müəlliməsi olmaq istəyir. Hə, çox gözəl. İstəyirsiniz. Azərbaycanımızın ədəbiyyatını, Azərbaycan dilini təmsil eləyəcək, təqdim eləyəcək şagirdlərə. Bir daha sizi təbrik edirəm. Çox sağ olun. Çox sağ olun. Nailiyyətləri bol olsun. Çox sağ olun. Çağdaş Təhsil Redaksiyası bugün Zabrat qəsəbəsindən Novruzova Fidan ana qızının evindən qonaqdır. Fidan, səni xoş gördük. Özünü bizə təqdim et. Xoş gördük. Salam, mən Novruzova Fidan. 71 nömrəli tam orta məktəbin 10-a sinif şagirdiyəm. 71 nömrəli tam orta məktəbin 10-cu A sinif şagirdi. Hal-hazırda rəsimlə məşğul oluram. Rəsim və əl işlərimlə 3 ildir yəni işləyirəm. Hal-hazırda çəkdiyim bütün şəkilləri satışa qoymuşam və oradan aldığım bütün qazancı kəsib olan insanlara və yaxud xəstə olan uşaqlara yardım üçün alıram. Və oradan aldığım bütün pulu da ya imkansız uşaqlara, ya valideynləri olmayan uşaqlara yardım etmək üçün istifadə edirəm. Çox gözəl, bu münasibətdə səni təbrik edirəm. Təşəkkür edirəm. Allah inşallah bunu savaba yazsın. Çox düzgün bir, gözəl bir addımdır. Çox sağ olun. Təbii ki, bu qazandığın, öz əl işlərinin sayəsində qazandığın məbləği bir xeyriyyə işinə xərcləməyin təbii ki, çox gözəl bir şeydir. Var olsun, təşəkkür edirik sənin ailənə ki, səni bu cümlə gözəl düşüncə ilə böyüdürdü. Çox sağ olun. Fidan, dərslərin haqqında biraz söhbət edək səninlə. Hal-hazırda məhdudiyyət var pandemiyadan dolayı, dərsə gedə bilmirsiniz amma. Yəni pandemiyadan dolayı dərsə gedə bilmirsiniz, distans təhsildir. Nə düşünürsən bu haqda? Bu haqda məktəbə getsək daha yaxşı olardı, amma indi də hal-hazırda məktəbdən razıyam. Müəllimlərimlə, sinif yoldaşlarımdan, hər kəsdən razıyam. Gözəl dərs keçirlər. Məktəbdə olduğu kimi. Bəli. Çox gözəl. Ən çox sevdiyim müəllimə kimdir? İlahi müəllimə. Müəllimə hansı fənnə dərsdir? Azərbaycan dili ədəbiyyat. Azərbaycan dili ədəbiyyat. Fidan, mən istəyirəm ki, sən ibtidai sinif müəllimindən tutmuş bütün müəllimlərinə öz təşəkkürünü çatdırasan. Mən ibtidai sinif müəlliməm Əfsanə müəlliməyə dərin təşəkkürlərimi bildirirəm. Məni 4 il hazırlaşdırıb və ibtidai sinifdən sonra mənə üstümdə olan bütün əziyyətləri olan müəllimlərə də dərin təşəkkürlərimi bildirirəm. Hal-hazırda olan Susana müəlliməyə də burdan dərin təşəkkürlərimi bildirirəm. Bizə çox dayaq oldu sinif rəhbəri olaraq, dərin təşəkkürlərimi bildirirəm. Çox yaxşı. Biz də sənin bütün müəllimlərinə Çağdaş Dərs Redaksiyası adından təşəkkür edirik və sənin də qabaqçı və nümunəvi şagird olman münasibətilə bir daha təbrik edirik. Çox sağ olun. Əlində tutduğu xüsusi buraxılışımız olan jurnalımızda səni işıqlandırmışdıq. Amma bu verilişimizi inşallah sən Çağdaş Dərs Redaksiyasına məxsus YouTube kanalında izləyə biləcəksən və izlədə biləcəksən. Mən inanıram ki, səni izləyən müəllimlərin də qürur hissi keçirəcək. Təşəkkür. Fidan, bilirsən ki, mövzumuz, əsas mövzumuz qələbə mövzusudur. Bu münasibətlə səni təbrik edirəm. Mən də sizi təbrik edirəm. Özün danış, nə düşünürsən qələbə? Qələbə sevinci mənim üçün həqiqətən çox dəyərli oldu. Mənim də dayaqlım orada müharibədə idi və bütün əskərlərimizin ölümü gözə alaraq müharibədə iştirak etməsinə, müdafiəsində dayanmalarına həqiqətən çox qürur verici bir hissdir. Biz bu torpaqları alanda bütün insanlarda olduğu kimi bizdə də böyük bir qürur hissi oldu, həvəs hissi oldu, sevinc hissi oldu. Buradan əskərlərimizə təşəkkür edirəm. İlk başda da prezidentimiz cənab İlham Əliyevə təşəkkür edirəm. Və torpaq uğrunda ölən varsa vətəndir. Bəli. Allah bütün şəhidlərimizə, qazilərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı, Allahdan şəfa diləyirik. Amin.
Çok sağ ol Fidan. Sen de siz sağ olun. Fidan, biraz ailen hakkında söhbet edin. Ailede neçe nefersiz? Kimler var? Ailede 6 neferik. Anam Noruzova Nayla. Atam Noruzov Anar. Ve 4 uşağı, 3 bacı, 1 kardeş. Maşallah. Anan evden hanımdır. Bəli. Atan ne işle məşğuldur? Atan fotodizaynerdir. Çok güzel. Bacı kardeşler yəqin senden büyük. Balacadır. Balaca. Hamısı balacadır. Sen onların derslerinde kömək edirsən herhalde. Bəli. Çok güzel. Mən istəyirəm ki sən atandan da bir iki kəlmə alaq. Anar müəllim və Nali xanım, sizi xoş gördük. Hoş gördük. Təşəkkür edirik. Bizi xoş gülərüz qarşıladığınıza görə. Borcumuz. Və Fidan balamız maşallah olsun. Həm rəssamlıq sahəsində özünü belə deyim irəlilədi, həm də nümunə və qabaqçıl şagird kimi bugün biz onu işıqlandırmaq üçün sizin qonağımızıq. Anar müəllim, sizdən başlayaq. Həm özünüzü təqdim edin, həm də Fidan balamızı xeyirqulanızı işləyək. Mən Noruzov Anar Arifoğlu. Bir valideyn olaraq öz kızımla fəxr duyuram. Ki bu birinci nailiyyəti deyil, bir neçə dəfə nailiyyətlər olub. Məktəbdə də bir neçə dəfə sərgilər olub, onlarda da yer tutub, birinci yer tutub. İndi də fəxri fərmanla təltif olunur. Qürur verici bir anı. Təbii ki, qürur verici. Mən də sizə bu münasibətə təbrik edirəm. Maliyyə xanım, sizdən də işləyib iki cümlə. Təşəkkür edirəm qiymətləndirdiyiniz üçün. Çağdaş təhsilinə minnətdarlığımı bildirirəm. Sizə də minnətdarlığımı bildirirəm. Evladına qürur duyuram. Birincisi onun tərbiyəsidir. Bəli. Bugünə qədər məktəb iclaslarında əgər onun təhsili haqqında, tərbiyəsi haqqında biz qiymətləndirilmiş isə, bizə təşəkkür olunubsa, biz indi ona təşəkkür edirik ki, yüzümüzə ağ eləyib. Təbii ki, maşallah olsun. Fəxr edirik və evladımıza doğrudan da sağlamlıq arzulayırıq. Ən əsası odur. Bəli. Dünyamız salamat olsun. Amin inşallah. Biz de Çağdaş Səsli redaksiyası olarak bir daha size teşekkür ederiz ki cəmiyyətimiz için, gələcəyimiz için bu cümle evlatlar yetiştirirsiniz. Fidan, inşallah hansı bir şey yönelmek istəyirsən? Modelyer dizayner olmak istəyirəm. Nə gözəl. Yəni ki, bizim Qarabağımızda inşa olunacak çox-çox binalarımıza İnşallah. Sən kimi dizaynerciye ihtiyacı olacak. Orada da yəqin ki, fəaliyyət göstərəcəksən. Bəli. O ümidlə sizinlə vidalaşırıq, sağolaşırıq. Uğurların bol olsun. Bir daha təbrik edin səni. İnşallah səsin hər daim yüksəkdən gəlsin filan. Təşəkkür edirik. Çox sağ olun. Siz də sağ olun. Fidan, sonda sənə mən Çağdaş Təhsil Redaksiyası tərəfindən tərtib olunmuş fəxri fərmanı təqdim etmək istəyirəm. Buyur, bu da bizim sənə bir fəxri fərmanımız. İnşallah çox sağ olun. Uğurların bol olacaq, mən bundan əminəm. Təşəkkür edirəm. Çağdaş Təhsil Redaksiyası növbəti qabaqçı və nümunəvi şagirdi olan Qarayeva Rubiyə qızın evində qonaq. Rubiyə, sənə xoş gördük, hər vaxtda xeyir olsun. Özünü bizə təqdim et. Anım Qarayeva Rubiyədir. Ağdamın 39 saylı tam orta məktəbində oxuyuram. Çox gözəl. Rubiyə, biz Çağdaş Təhsil Redaksiyası olaraq ilk növbədə səni jurnalımızda işıqlandırmışdıq. Bu iki günü səninlə veriliş hazırlayırıq. Biz səni tanıyırıq, amma biraz daha yaxından tanımaq istəyirik və tanıtmaq istəyirik. Buna görə də zəhmət olmasa sənin özün haqqında bizə danış. Dərslərindən əlavə boş vaxtlarında nə ilə məşğul olursan? Boş vaxtlarımda şəkil çəkməklə məşğul olurum. Yəqin ki, dərslərini də eləyirsən. Bəli. Mütəmadi olaraq təhsilinə maraqlanırsan. Təhsil demişkən, hal-hazırda pandemiyadan dolayı
məhdudiyyət var məktəblərdə, məktəbə gedib gələ bilmirsiniz. Nə düşünürsən bu haqqda? Nə etmək lazımdır ümumiyyətlə xəstəliyi yoluxmamaq üçün, uzaq durmaq üçün? Maska taxmaq lazımdır və əllərimizi tez-tez dezinfeksiya etmək lazımdır. Məsafəyi saxlamaq lazımdır. Və düzgün qidalanmaq lazımdır. İnşallah sən məktəbi bitirdikdən sonra hansı peşəyə yönəlmək istəyirsən? Müəllim olmaq istəyirəm. Nə müəlliməsi? İngilisdir. Nə gözəl, ingilis dilində marağın böyükdür. Bəli. Bu marağı səndə kim yaradır? Dilara müəlliməm. Öz müəlliməndir? Bəli. Sənin ibtidai sinif müəllimən kim olub? İbtidai birinci sinif. Lalə müəllimə. Lalə müəllimə. Rüqəyə, mən istəyirəm, sən ibtidai sinif müəllimindən tutmuş, bugünə qədər sənin üstündə əziyyət çəkən bütün müəllimlərinə təşəkkür edəsən ki, sənə salat veriblər. Buyur. İbtidai sinif müəlliməm olan Xalidə müəllimə və indiki sinif rəhbərimiz olan Azər müəllimə və bütün mənim üçün bütün əziyyət çəkən müəllimlərimə təşəkkür edirəm. Rubiyə, bütün müəllimlərin əziyyəti bilirsən ki, əvəz olunmazdır. Sizlərin tək bir çıxış yolu, tək onların əvəzini qarşılamağın yolu nümunə və qabaqçı olmaqdır. Elə etmək lazımdır ki, hər zaman çalışmaq lazımdır və müəllimlərin sizinlə fəxr eləsin. Və bugünkü gündə Çağdaş Təhsil Redaksiyası da sənin əlaçı olduğuna görə, nümunəvi qabaqçı şagird olduğuna görə, onlayn dərslərdə aktiv iştirak etdiyinə görə bugünkü gündə səninlə biz veriliş hazırlayırıq və Çağdaş Təhsil Redaksiyasına məxsus xüsusi YouTube kanalında, yerləşən xüsusi kanalında işıqlandıracaq. Rüqəyə, qələbə münasibəti ilə səni təbrik edirəm. Topuqlarımızın geri alınması münasibətlə səni təbrik edirəm. Əslən, haralısınız? Ağdam. Nə gözəl. Ağdamın alınması münasibətlə təbrik edirəm. İstəyirəm, bu barədə özünlə danışasan. Torpaqlarımızı, bax, yeni ilə qeyd etmədik. Səbəbi nə idi? Çünki nə qədər torpaqlarımız üçün şəhidlərimiz ölmüşdür. Ona görə də keçirmək olmaz. Təbii ki, ona görə də biz millət olaraq, xalq olaraq bu yeni ili keçirməkdən imtina etdik. Torpaqlarımızı şəhidlərimizin qanı bahasına aldıq. Sonra kimlərə sayəsində aldıq? Başqa prezidentimizin sayəsində. Bəli. Və əskərlərimizin, güclü ordumuzun, düzdür mü? Bəli. Milli qəhrəmanlarımızdan kimləri tanıyırsan? Milli qəhrəmanlarımızdan Əlif Hacıyə, Polad Həşimov, Mübariz İbrahimov, Çingizov və başqaları. Başqaları var təbii ki. O milli qəhrəmanlar bizim torpaqlarımızın uğrunda canlarından keçiblər. Eləcə də təbii ki, 92 faciəsini, Xocalı faciəsini işıqlandıran bizim jurnalistimiz Çingiz Mustafayev. Onun sayəsində biz soyqırımı bütün dünyaya tanıtmış olduq. Düzdür mü? Bəli. Rüqəyə, biraz da ailən haqqında söhbət edək səninlə. Ailədə neçə nəfərsiz? Ailədə 4 nəfərik. Kimlər var? Atam, anam, qardaşım və mən. Anan adı nədir? Qarayeva Rəvanə. Rəvanə xanım, nə işlə məşğuldur? Evdardır. Atan nə işlə məşğuldur? Atam bizim məktəbdə axıran işləyir, gözətçidir. Gözətçidir, çox yaxşı. Qardaşın səndən böyük balacadır? Mənim bir yaş balacadır. Dərslərini necə oxuyur? Dərslərini də o da yaxşı oxuyur mənim. Kömək edirsən sən onun dərslərini? Bəli. Çox yaxşı. Mən istəyirəm sənin atanı da yanına alaq və bir iki cümlə ona da müsahibə getirək. Hüseyin müəllim, sizi xoş gördük. Xoş günümüzü görək, çox sağ olun. Xoş qarşıladığınıza görə. Özünüzü təqdim edin bizə, ondan sonra keçək Rüqəyə barədə söhbətimizə. Qarayev Hüseyin Eyvazoğlu. Ağdam rayon işğal olunan hissəsindənəm, İsmail Bəli kəndindən. Qarabağ veteranısınız dediniz. Qarabağ, ikinci qrup Qarabağ əhaliyəm. 1994-cü il aprel ayının 11-i. Müharibədə? Baş hissəmdən ağır yaralanmışam. Müharibədə. Allah sizə şəfa versin. Sağ olun. Təbii ki, sizlərin sayəsində biz torpaqlarımızı əlimizdə bərk saxlaya bildik. Bu iki gündə də qələbə münasibətilə sizi bir daha təbrik edirəm. Təşəkkür edirəm. Torpaqlarımızı aldıq, çox şükür. Ağdama qayıdacaq inşallah. Neçə-neçə Rubiya və Rubiyanın simasında olan nümunəvi qabaqçı şagirdlərimizi inşallah Ağdamda
işıqlandıracağı və Ağdamın yetişdirdiyi öz nümunəvi qabaqçı şagirdlərini biz tanıdacağıq Allahın izni ilə. Bu münasibətlə sizi bir daha təbrik edirəm. İstəyirəm Ruqya barədə söhbət edəyək. Ümumiyyətlə bizə xarakterizə edən Ruqyanı sonra da xeyir tonumuzu işləyək. Hər bir valideyn istəyər ki, övladları savadda olsun, ölkəmiz üçün yararlı olsun. Onu biz uca Allahdan dua eləmişik ki, elə xalqımıza, millətimizə layiq övladlar olsun. Gələcəkdə nəsə əlindən gələn bir xalq üçün, gözəl-gözəl quruculuq üçün nəsə onlar da bir vətən borcunun yerinə yetsinlər hər biri. Mənim özümə qalanda hər bir vətən oğlunun borcudur ki, vətənin qorusun. Gözbəbəyi kimi. Və siz də bunu xidməti bəli, zamanında yerinə bəli, yetirir. Heç kimdən sormadan birbaşa vətən darda olduğu üçün birbaşa silaha sarınıb getmisiniz. Getmişəm, könüllü olaraq. Çox gözəl, nə gözəl. Fidana nə xeyir dua verirsiniz? Və o ingilis dil müəllimə sormaq istəyir. Düzdürmü Üzəstəm Rüqiyə? Düzdürmü? Bəli. Razısınızmı onunla? İstəyi ilə dəstəkləyirsiniz mi, yoxsa atılara ürəyinizdə ki, dəstəkləyirəm. Həlbət ki, dəstəkləyirəm. Yəni, onu o həmən istədiyindən ayırmaq olmaz. Çünki ora o özü, öz əqidəsi ilə yönəlibsə, deməli, onu da mükəmməl oxuyacaq və mükəmməl olaraq da qavrayıb gələcək üçün yenə bildiyin gələcək nəsillərə adatmaq üçün. İnşallah. Bəlkə də Ağdamda həmən o təhsili tədris edib özü kimi nümunəvi qabaqçı şagirdə yetişdirəcək. Sağınızda oğlunuz əyləşib. Eyvazdır, bu da elə. Sən necəsən? Yaxşıyam. Sən harada oxuyursan? Mən Ağdam 39 nömrəli məktəbdə. Neçən sənədə oxuyursan? 5-ci sinif. Nə gözəl. Sən kim olmaq istəyirsən, böyüyəndə hansı peşəyə yönəlmək istəyirsən? Böyüyəndə informatika müəllimi. Sən də müəllim olmaq istəyirsən. Nə gözəl, sən də bu istəyi haradan yaranıb? Mən bu istəyimi müəllim yerinə yetirib, Azər müəllimi mənə bir il informatika dərsi keçmişdi. Məndə də informatika müəllimi olmaq istəyi yarandı. Böyük bir həvəsim var buna. Nə gözəl. İnşallah ikinizə də o sualı vermək istəyirəm. İlk Ruqiyə səndən başlayayım. Rüqiyyə, hansı işğaldan azad olmuş torpağımızda gəzmək, görmək istəyərsən? Yəni, təbii ki, Ağdam başda olmaqla. Ağdam başda olmaqla bütün işğaldan azad edilən torpaqlarını gəlib görmək istəyərdim. Bütün. Və sən, Eyvaz? Mən də bütün işğaldan azad olmuş torpaqlarımızda gəzmək istəyərdim. Çox gözəl. Bir daha uğurlarım bol olsun, Rüqiyyə sənin, eləcə də Eyvaz sənin. Ha. Hər zaman istəyirəm, bizə söz verəsiniz ki, yaxşı oxuyacaqsınız, hər zaman nümunəvi qabaqçılı olacaqsınız. Söz verirsiniz mi? Bəli. Çox gözəl. Bir daha sizi təbrik edirəm mənim. Təşəkkür edirik bu cümlə. Evlatlar yetişdirirsiniz. Gələcəyimizə dediyiniz kimi, az öncə buyurduğunuz kimi, gələcəyimiz üçün, cəmiyyətimiz üçün doğrudan da vətənə yararlı, xeyirli evlatlar böyüdürsünüz. Təşəkkür edirəm. Uğurları bu. İnşallah. İnşallah. Valideynlərimizdən nə qavramışıqsa, onu da addadırıq özümüzdən sonraki övladlarımıza. Yəni, onların dediyindən biz çıxmamışıq. Bunlar da bizim sözümüzdən çıxmaz və yaxşı da inşallah oxuyarlar, ali savadlı olarlar, xalqımız üçün gərəkli olarlar. Amin inşallah. Amin. Rüqiyyə, biz də Çağdaş Təhsil Redaksiyası adından sənə tərtib olunmuş fəxri fərmanı təqdim etmək istəyirəm. Ayağa qalxma zəhmət olmasa, buyur, bu sənin fəxri fərmanın. Təşəkkür edirəm sənə, hər zaman qabaqçıl və nümunəvi olasan inşallah. Sağ olun, təbrik edirəm, kızım.